ABŞ Ədliyyə Nazirliyinin tarixində xarici ölkədə ən böyük rüşvətxorluq halları üzrə cinayət işi 2013-cü ildə FIFA-nın sabiq icraçı direktoru Jack Blazer'ın gizli bir şəkildə günahını boynuna alması ilə başlayıb. Bunun ardınca may ayında 14 FIFA rəsmisi korrupsiyada təqsirləndirilib. Hüquqşünas Professor Jennifer Arlen deyir ki, prokurorlar bu işi sonuna qədər aparacaq. Əməkdaşlıq etmək istəməyən insanları buna təşviq etməyin ən yaxşı yolu digərlərinə qarşı ittihamlar ilə üzülməkdir. Qadınlar arasında Dünya Kuboku uğrunda final maçının televiziyada izlənmə rekordu ABŞ futbolunun gələcəyinin ümid verici olduğunu deməyə əsas verir. Lakin FIFA üçün bu gələcək qeyri-müəyyəndir. Antikorrupsiya eksperti Jeff Tins FIFA-nı multimilyard dollarlıq gizli cəmiyyət adlandırır və FIFA-nın 209 üzvünün baş icraçılarla uzun zamandır münasibətlərinin davam etdiyini deyir. Bu insanlar və FIFA ilə əlaqədar olan hər bir kəs haqda hüquqi ekspertiza tətbiq edilməlidir ki, təşkilatın quruluşu dəyişəndə bütün dünya həqiqətən də təmiz səhifədən başlanıldığına əmin olsun. FIFA İcraiyyə Komitəsinin keçmiş üzvü Aleksandr Rej deyir ki, şəffaflığın olmaması təşkilatdakı müsbət və əxlaqlı insanların əleyhinə çevrilir. Bu təşkilat qeyri-komersiya təşkilatıdır və ictimaiyyət qarşısında məsuliyyət daşımalıdır. Onlar vergidən azad olmaqdan faydalanır. Bunun qarşılığı isə daha böyük şəffaflığın olmasıdır. FIFA kimi böyük resurslara malik qeyri-komersiya təşkilatları ictimai korporasiyalarla müqayisədə daha şəffaf olanda bu deməkdir ki, sistemdə problem var. FIFA-nın Şimali Amerika, Mərkəzi Amerika və Karib bölgələri üzrə idarə etmə orqanı olan CONCACAF bu yaxınlarda islahatlar keçiriləcəyini açıqlayıb. Bu islahatlara icra komitəsinin üzvlərinin səlahiyyət müddəti üçün limitinin dəyişməsi, təchizatların kredit və şəxsi tarixçələrinin yoxlanılması və yeni ictimaiyyət üçün illik maliyyə hesabatlarının açıqlanması daxildir. Vaşinqtondan Əzizə Görzadə, Amerikanın səsi.